Salam, hər vaxtınız xeyir, hörmətli həmvətənlərim, azərbaycanlılar. Canlı yayıma çıxmışıq. Bugün Şakirzadə ilə çıxıram canlı yayıma. Bir dəqiqə. Şakirzadə. Bir dəqiqə gözlüyün, Şakir qoşulsun canlı yayımımıza. Şakir, salam canım qardaşım. Keyfin halın necədir? Görürəm ki, Şakir Bəbirsoy, mənim böyük qardaşım da baxır. Şakir Bəbirsoy, salamlayıram səni. Şakir, saqqal basıb səni, bu nədir? Qocaldıq getdik bu vətəndən qıraqda qardaşım. Yaşlandıq, qocaldıq, amma vətənizi görmədik. Salamla Şakir dostlarımızı, həmvətənlərimizi, buyur. Mən də... Mən də o... Orduxan, səni, bütün dostları izləyənlər, salamlayıram, axşamları xeyir olsun. Heç olmaz, tək ki vətəndə hər şey qaydasına düşsün, hər şey yolunda olsun. Bizim saqqalımız da ağarar, saçımız da ağarar. Saçı ağaran analardan, atalardan, qardaşlardan, bacılardan heç bir şeyimiz artıq deyil. Şakir, təşəkkür edirəm qoşulduğun üçün. Çünki son zamanlar biz, son dəfə mən Hollandiyada olanda, bir yerdə Instagram'dan canlı yayıma çıxmışdıq. İndi mən düşünürəm ki... Eho vardı biraz. Düzəldi. İndi yenə mən gələn həftədə, o biri həftədə qayıdacam Hollandiyaya. İnşallah bir yerdə canlı yayımlara da çıxacaq. Yenə teatrları dünyanın hər yerində tanıdaq aksiyalarını davam etdirəcəyik. Çünki bu aralar biraz orada burada olduq. Hərə bir şaya başladı bizim haqqımızda yaymağa. Eybi yoxdur. Demək, bizim haqqımızda şaya yaymalıdırlar ki, biz varıq, ona görə də yayırlar. Bugünkü temamız mərhum generalımız, şəhid generalımız Polad Həşimovun harada dəfin olduğunu artıq hər kəs bilir və onun məzarını ziyarət etməyə belə insanları buraxmırlar. Emin Hüseynov, Mehman Hüseynovun qardaşı bir petisiya təşkil edib. Bəzi adamlar buna negativ reaksiya, bəzi adamlar buna başqa cür reaksiya verir. Əsasən də hakimiyyət yönlü insanlar biraz negativ reaksiya verir. Emin Hüseynov təklif edib, petisiya yaradıb ki, generalımız Polad Həşimovun məzarı birinci fəxri xiyabana daşınsın. Bəziləri deyir, bu dəfn olunmuş insanı çıxartmaq olmaz, nə bilim nə. Amma biz artıq şahidi olmuşuq ki, neçə bizim xarici ölkədə dəfn olunmuş şəxslərimizi elə bax bu hakimiyyətin zamanında geri gətiriblər. Hüseyin Cavidi, Heydər Əliyevin həyat yoldaşı Zərifə Əliyevanı, yəni saymaqla qutarmır. Bununla bağlı Şakir, sən nə deyə bilərsən? Və bir şey də əlavə edim ki, bu yaxınlarda quldur, oliqarx, Azərbaycan xalqının düşməni Kəmaləddin Heydərovun atası, Milli Məclisin qondarma deputatı Fəttah Heydərov da Fəxri Xiyabanda, birinci Fəxri Xiyabanda dəfn olundu. Əgər mənası yoxdursa, hər hansı bir qulduru, hər hansı bir xaini, niyə siz birinci Fəxri Xiyabanda dəfin edəcəksiniz? Amma bizim general şəhidimizi bilmək olmur, harada dəfin edəcəksiniz və insanlarımızı buraxmayacaqsınız. Buyur, Şakircim. İlk öncə Orxan, onu deyim ki, həqiqətən də bu indi danışdığın, yəni bu son günlərdə ölkə gündəmində olan bu hadisədə yenə bir daha İlham Əliyev hakimiyyətinin, İlham Əliyev hökumətinin səriştəsiz olmağından, vətənə, torpağa dəyər verən oğullara dəyər verməməyindən irəli gəlir ki, bugün dediyin kimi Polad Həşimov
general mayor, vətən uğrunda canından keçən general olmasına baxmayaraq, digər generallardan, Nəcməddin kimilərindən, Zakir Həsənov kimilərindən, Ali Başkomandan İlham Əliyev kimilərindən fərqli olaraq, səngərdə çiyin-çiyinə əsgərlə, əsgərin yanında öz əsgərlə nümunə olan bir şəxs və hər kəs də sosial şəbəkədən izləyib oxuyur ki, onun tanıyan hər kəs deyir ki, o elə bir adam idi ki, heç vaxt biz onu, yəni, vəzifəsinin olduğu, olduğu yəni, olmalı dərəcəsində icra edirdi və heç vaxt o, yəni, yanında olan əsgərlərin heç vaxt özünü, yəni, o abu-havanı yaratmamışdı ki, yəni, bu onların üstə generaldır, general əziyyət vermir, yəni, qısacası onun necə insan, səmimi insan olduğu ona hamı deyirdi və bugün ona qarşı onun ikinci fəxri xiyabanda dəfn olunmadı. Yenə bir daha İlham Əliyev hakimiyyətinin səriştəsizliyindən, vətənə xəyanətindən, vətəni sevənlərə dəyər verməməyindən iləri gəlir və dediyin kimi Fövqəladə Hallar Nazirliyi, Kəmaləddin Heydərovun dədəsi, atası Fəttah Heydərovun da birinci fəxri xiyabı, 82 yaşlı Quldurun. Fəttahın özü də Ağsaqqallar Şurasının sədri, hansısa Ağsaqqaldan, indi qədər biz o Ağsaqqalın Azərbaycan bir dəfə sosial, ictimai, siyasi həyatında baş verənləri bir fikrini bildirməyən, şəhidin arxasında durmayan, şəhidin qan pulunun arxasında durmayan, Polat Həşimov dəfn olunanda orada olmayan kimi adamı. Yəni, heç bir şey mən onu, ancaq biz onu pul yemək kimi, Kəmaləddin Heydərov ailələrini, onun atası Fəttaha da, Fəttah da həmçinin Heydər Əliyevi hakimiyyətə gətirənlərdən biri olub. Biz bunu bu adam kimi tanıyırıq. Yəni, bunun Azərbaycan nə xeyir vətəndaşı, vətəndaşına, Azərbaycan ərazi bütövlüyünə nə xeyir olub ki, bunu birinci fəxri xiyabanda dəfn edirlər. Yəni, bir daha bunlar onu göstərir ki, bizim ölkədə, bizim ölkəni idarə edən, Azərbaycan dövlətini idarə edən hökumət, bir daha bunu təsdiq edir ki, bu ölkədə bulunan hakim, bu dövlətin başında olduğu müddətdə bunlar Azərbaycanın lehinə, xeyrinə, mənafeyini güdən şəxsləri həmişə ən axırıncı pillədə tutacaq. Yəni, bu o demək, bunun bundan başqa, yəni, burada əlavə, necə deyimək, özümüzdən əlavə elm yaratmağa, siyasət danışmağa, yəni danışmağa, başqa bir şeydən danışmağa ehtiyac, sadə bir şeydir bu. Yəni, bunun yəni, o tərəfi yoxdur. Yəni, bunu müxalifət tərəf, yəni hər birimiz əla bir iqtidar tərəfli yönümlü insanlar da bunu sağa da çevirsə, sola da çevirsə, bunun yeri yoxdur. Fəttaha biz nə kimi tanıyırdıq? Polat Həşimovun arxasında bu dəqiqə 10 milyon Azərbaycanlı var. Müxalifətli iqtidarlı. Elə deyirsə, yəni hamı yazsın ki, elə deyir. Bunun onda, dediyin ki, bunun onda nə mənası var? Bunun məqsəd nədir ki, bunu sən ikinci fəxri xiyabanda başı şəhid adı verirsən buna. Azərbaycan ərazi bütövlüyü uğrunda şəhid olan general mayoru ikinci fəxri xiyabanda basırmaq. Yəni, mən heç bir dövlət... İkinci də deyil, Şakir. Mən üzr istəyirəm, sözümü kəsirəm. Emin Hüseynov bugün mənə zəng eləmişdi. Bu, ümumiyyətlə fəxri xiyaban deyil. Bu bilirsən necə yaranıb? O mənə başa saldı ki, Elmar Hüseynovu öldürəndə bunu öldürdülər də, açıq şəkildə qanlı qaltan elədilər və dedilər ki, bunu qurt qapısında bastırdılar və bunun adını deyir, o vaxtdan qoydular ikinci fəxri xiyaban. İkinci de üçüncü, heç fəxri xiyaban deyil. Yəni, deyil, sadəcə ad olsun. Aysa, yani. Ad olsun deyə qoydular və Emin Hüseynov gülərək də bir şey dedi ki, deyir, orada əsasən Heydər Əliyevin Lyubovnitsalarını bastırırdılar. Dəfn eləyirdilər. Yəni bunlar gör bizim şəhidimizə nə qədər hörmətsizlik edirlər ki, Şakir. Bunlar şəhidin şəhid xiyabanı olmalıdır. Başa düşürsən? Şəhidlər xiyabanı var bizdə. Şəhidin dəfnində iştirak eləməyən prezidenti qoydum bir qarağa, Ali Başkomandadır da bu. Ali Başkomandanı nə gözləyirik ki? Yəni bunu bəli? Ali Başkomandan. Valla bundan biz nə gözləyə bilərik ki? Həm dırnaq arasında ikinci fərq xiyabana basırsa, həm çox sağ ol deməli. Bu adam öz şəhidinin, Azərbaycanlı silahlı qüvvələrin general mayorun şəhidi dəfn mərasimi iştirak eləməyən bir ali başkomandan bizə göz deyə bilər ki, sabahsı gündə çıxır, müxalifətlə deyir, bu işi bitirməli, hədə qorxu gəlir. Barmaq sallayır. Yəni, indi burada bir məsələ var ki, bu petisiya ilə bağlı, mən Azərbaycan xalqını aktiv şəkildə indi, sən demişkən, Şakir, həm iqtidarlı, həm müxalifətli hakimiyyətin yanında olan, ordunun yanında olan, nə bilim, haqqın yanında olan, nə haqqın yanında olan belə hamısı bizim Polat Həşimovumuzu, general mayorumuzu, milli qəhrəman, Azərbaycanın şəhidi sayır və bunu biz tələb etməliyik, milli məclis qərar qəbul etsin, milli məclis bunu müzakirəyə çıxartsın.
Gör ne kadar alçalıblar ki 190 manatı 200 manat etmek söhbətini müzakereye çıkardılar. Onu da halleleyebilmirler. Sonra da deyirler ki bunları halk seçip Şakir. İndi bu Milli Məclis bizim həmin generalımızı o qurd qapısı qəbrəstanlığından getirip birinci Fəxri Xiyabanda dəfn olmasına layık olarsa mən çıxıb onların karşısında baş eğeceğim. Bax edəcəklərsə bunu. Çünkü Ya İlham Əliyev onları cırar. Orxan, bilirsən necədir? Əslində baş əyirlik deyən mövzusuna toxundum. Yəni bunu, yəni biz heç Bunların birimiz öz borcudur. bəli, öz mənfəətimiz uğrunda eləmir bir Azərbaycanlı olaraq. Necə ki 20 min, ayın 14, 20 min, 15 min, 10 min Azərbaycanlı çıxmışdısa, prezident aparatının qarşısına, azadlıq meydanına, Milli Məclisin qarşısına, eyni qaydada da, yəni bunu istəməliyik biz hər birimiz. Dediyim ki, iqtidarlı müxalifətdə fərqi yoxdur buna. Əgər biz bugün bunu istəmiriksə, bunun arxasında durmuruqsa, onda o deyənlər var, yəni müxalifət bura qara yaxdı, təxribat törətdi deyənlər. Bunda da, yəni bunda da təxribatı demirdilər Bizim ki, biz günahımız hansı nedir? müxalifət. Niye İlham Ha. Əliyev getmeyipse bu şehidimizin dəfn mərasimine? İndi, Mehriban Əliyeva getmeyipse, hiçbir nazir getmeyipse, hiçbir deputat getmeyipse bunu mən demişəm getmeyin, yoxsa Şakir deyip getmeyin. o mərhum ex-prezident Əbülfəz Elçibəyli dediği kimi de bir tane fağır prezident tapmışlar, sağdan da vurursun, soldan da. Bir tane valla müxalifət tapıblar, sağdan da nə olurlar atırlar müxalifətin üstüne. Beşinci kolonda adlandırdılar, ne bilmək, tarixin dibinə qərq olmuş ünsürdü adlandı. İndi iqtidar yönlü insan, o prezidentin başına dönənlər, prezidentin o yaxasından, donunun qırağını el çəkməyənlər, çıxsın indi Polat Həşimovun necə ki şəhidə dəyər verdiyi bizi, şəhidin yanında durduğunuzu, ya həmçinin də sizin prezident necə şəhidin yanında durursa, çıxıb göstərsinlər bunu ki. Evet. Hələm yenə də gecə əslində qalanda, yəni bu heç bir kitaba, heç bir məntiqə sığmır ki, sən general mayorun ikinci Fəxri Xiyabanda Bu bastırmırsan. şehide bir tehkir idi aslında. Şəhidə təhqir Azərbaycan xalqının necə deyim, başını aşağı salan bir hərəkət idi. Yenə də deyirlər ziyanın yarısından da dönsən karı, bu yarısından da ötüb gedib, ama yenə də Azərbaycan Mən xalqı mesela böyle bir olaraq təklif de var ki Şakir, bu Fəttah deyilen Heydərovu, yani bu vətən xainini birinci Fəxri Xiyabandan məzarının yerini değiştirsinler, aparsınlar ata baba qəbrəstanlığında bastırsınlar onu. Onun ne işi var Fəxri Xiyabanda bu quldurun? Bu quldurun Azərbaycanın başına Heydər Əliyevi getirenlerden biri, Azərbaycanın var devletini talan edenlerden biri. Bunun ne işi var Fəxri Xiyabanda bak, birinci Fəxri Xiyabanda. Yani bunun mezarının yerini de değişmek olur. Diyecekler niye? Bu torpaqdan Müslüman kanununda hatta suyun bile sahibinden icazı almamış içmek haramdır. Ve o suyun sahibi, quyunun sahibi, bulağın sahibi olup evveller onun sahibinden icazı almamış oradan su içmek haramdır. Ve torpağın sahibi Azerbaycan halkıdır. Bu Azerbaycan halkından eğer halallık alınmayıpsa haramdır Fettah'ın orada bastırılması. Demek, valla bunun Əzizim. yerini değişmek lazımdır. Əzizim, Fəttahın 82 yaşı var. İndi bir 20 il 60 yaşı Azərbaycan xalqının pulun, haram pulun, halal pulun, haram yolla yeyə. O gün Azərbaycan xalqının torpağının söhbətini eləyəcək. Yəni onun oğlu Kəmaliyyətdir. Fövqəladə Hallar Nazirinin çapıb talayır. Qəbələni özəlləşdirib şəxsi mülkü. Bir de Yəni deyirler bir ki, bir de deyirler ki Şakir hakimiyet içinden dağılır. Hakimiyet içinden dağılması ele yalan söhbet olduğu bak Fettah'ın birinci xiyabanda bastırılması sübut eledi ki yani bunlar hamısı bir yerdediler. Sadece muhalefetin içinde sahçürü yerliler bu oligarkların tarafına gruplaşma yaradırlar. Muhalefeti dağıdır Bəli, mesela için bəli. 10 nefer birinin yanına çekeler ki güya hakimiyete Ramiz Mehdiyev'le gelsinler, ne bileyim Mehriban'la gelsinler, İlham'la gelsinler. Bu muhalefeti dağıtmaktır. Bununla da bağlı öz fikirlerini bildir xahiş edirəm. Müxalifəti dağıtmaq da Orduxan, gündəmi dəyişməkdir, gündəmi özlərinə xeyirli olan zonaya çəkməkdir. Bak bugün yani sosial şəbəkədən izləyirəm ki, deyir Tahir Kərimli çıxıb deyib ki, uşaq pullarını vermək lazımdır. Nə, o tərəfdən çıxıb Fadil Mustafa deyib ki, milləti evə qapatmışıq, yəni hər kəs Razı evində. Bu, Nurullayev'den de bunlar necə dolansın? Bir sən necədir? Yəni nə bilim, bəlkə mənə elə asan gəlir. Mən öz yəni şəxsi fikrimi deyim. Bəlkə mən kiməsə görə cılız düşünürəm mi deyim, necə biraz sadə düşünürəm mi deyim. Yəni bunların hər biri oyundur mənə görə, mənim düşüncəmə görə. Bu uşaq pulu problemi neçə illərdir var. İndi də kim uşaq pulu alıb gəldi? İndi buna ya, indi
Başka misalla ne çevir? İndi yatıb yuxularından ayrıblar. Uşaq bunu vermək lazımdır. Fazil Mustafa indiyə qədər prezidentin yanındaydı. Prezidentinin nə elədiyini bilmirdi. İndi qayıb deyib ki, milləti evə qapatmışıq. Bunlar necə dolansın da. O tərəfdən müğənnilərin hər biri çıxıb qayıb deyib ki, karantin qaydaları belə, karantin qaydaları elə. Özüm də paylaşmışdım. 24 saat keçirib. Hamısı olub Ali Baş Komandanın əsgəri, mən əsgərimin yanında, mən Ali Baş Komandanın prezidentimin yanındayım, Ali Baş Komandanımın yanında. Valla qəribə bir şey, yəni indiyə qədər bunlar bilmirdi mi? Və əlbəttə ki, bilirdilər. Nə oldu? Sən bu sözü deyəndən sonra 24 saat sənin knopkabı bükürlər, deyirlər, aşı, ağırlar biraz. Biraz yaşan çox... Şalabanı qoyurlar başına. Ola bilər, səmimi deyən də olsa, səmimi deməyənlər də indi bu üç dənə misalı niyə çəkdim? Oradan gündəmi qatmaqdan yanadlar. Lazimi nöqtədən lazımı necə deyim mən mərkəzdən fikir yayınsan başqa yerlərə. Burada yani bir süni yadındadır biz 1-2 həftə bundan qabaq canlı yayınlarımızda deyir süni inqilab şəraiti. Budur da bunların hamısına bu itlərin hamısına fas veriblər Şakir. Hür deyirlər və bunlar özləri hakimiyyət içində süni inqilab yaradacaqlar. Mehriban Əliyeva da xilaskar kimi indi bu saat çoxları deyir ay Mehriban xəstələnib, ay nə bilir heç nə olmayıb Mehribana. Mehribanı yenə dedim, orasını burasını düzəldirlər və dərs keçirlər. Bunlar hamısı rus dillidirlər. Mehriban Əliyevaya Azərbaycan dili öyrədirlər bu saatı. Çıxacaq tırf kimi nitqin də bir saat söyləyəcək. Azərbaycan xalqının xilaskarı o Heydər Əliyə gələndə deyirdilər bəziləri. Ağdam Şuşa Ağdərə qurban olaq Heydərə Azərbaycan xalqının xilaskarı gəldi. İndi İlham Əliyev özü bambılılıq eləyib, özü özün gözdən salır. Çünki bu son illərdə o Azərbaycan dilini çox gözəl öyrənmişdi, özü də normal danışırdı. Bu son illərdə, son aylarda özün qoyub bambılılığa Şakir. Özü özün gözdən salır ki, Mehribanı bir xilaskar kimi, Mehribanı bir ideal bir qadın kimi müsəlman dünyasında biz 100 il bundan qabaq səs, qadınların səs verməsinə icazə verdik. Demokratik bir cumhuriyet kurduk. İndi de bizim cumhuriyetimizin başında bir silikon dağı. O silikon neydi? Mehriban Əliyeva gelecek. Kadın obrazı yaradırlar. Budur bunların məqsədi. Hakimiyet içinden dağılır şayesini de özleri yayıblar ki müxalifətin içinde ayağı surçak gedegüdeleri çekip öz tərəflərinə müxalifəti zayıflədələr, azaldalar müxalif fikirli insanları. Bəzilərinə deyirlər Ramiz ilə gəlirlər hakimiyyətə. Bəziləri deyirlər ki İlham getməyəcək. Bəzilərin Mehribanın yanına çəkirlər. Bəzilərin Adil Əliyev gillərə, nə bilim, Kəmaləddin tərəfə. Bax, belə-belə. Bununla bağlı biz xalqımızın gözünü açmalıyıq. Şakir. Razıyam Ortayın. Belə də baxanda ki, yəni, biz artıq neçə illərdir danışırıq, müxalifət təbəqədə olan insanlar danışırıq və biz indi bu dəqiqə Azərbaycandan uzaq da olsa, Azərbaycan daxilində baş verənlər görsəkdir, orada yaşayan vətəndaşlar bizdən daha da yaxşı bilir. Orada mübarizə aparanlar bizdən də yaxşı bilir və yaxşı da görür. Yəni, hər şey, yəni, necə deyək, oradan təkrarçılıq olacaq, amma yenə hər şey Azərbaycan xalqının özəlindədir. Azərbaycan xalqının özəlindədir, Şakir. Amma mən sənə deyim ki, bəzən mənə deyir, sənin özün də deyirsən ki, hamıya cavab verirsən statusda. İnan ki, mən insanlarla yazışıram, mənə minlərlə mesajlar gəlir, Şakir. Elementar şeyləri insanlarımız anlamır. Dəqiqə bə dəqiqə anlatmaq lazımdır ki, Kəmaləddin Heydərov adı eşidiblər, bunu çoxları xeyriyyəçi kimi başa düşün. Mən bunlara başa salıram, Şakir. Elə deyir, onun səbəbi nə deyir ki, bax deyirsən, nə deyir, hamıya cavab verirsən. Məsələn, mənə də yazır, mən də vermirəm. Bir adam ki, necə deyim, 21-ci əsr, mən inanmıram ki, yazırlar ki, mənə, qardaş, bu troll nə deməkdir, saxta profil nə deməkdir, mənə başa sal. O ki, bu adamla statusun altında, şəkilin altında, kommentin altında, yəni bu adam necə deyim, yəni məzələnmək də həqiqət. Şakir, yox valla, fikir ver ki, mənlə yaşıd insanlar hələ də kiril əlifbası ilə yazırlar. Deyirəm, niyə yazsın? Deyir ki, mən latın əlifbası ilə yaza bilmirəm. Vallah bilməyənlər var, sənə elə gəlir. Çünki sən o qədər inkişaf etmisən ki, sən elə bilir, sənin üçün bu elementar şeydir, amma o elementar şey insanlar üçün çox çətindir. Mənim sinif yoldaşlarım var, hələ WhatsApp-dan istifadə edə bilmirlər. Niyə başa salmamışsan? Mənə gəlib çatanda salıram Allah haqqı. Nə deyim vallah?
Yani ne kadar da olsa, yani orsan demin bunu danışmaq demek istedim sana. Yani, Azerbaycan halkı, uşaq pulunu da almayan Azerbaycan halkı da bizi, Azerbaycan bəs həm soydaşlarımız da, həm yerlilerimiz de, əziyyət çəkən də, dənizə, operativ qarajat bugün oxuyuram. Ama ki, xəbər çıxardı, bir dənizə çimərliyə getmək olar, bilgə tərəfdə milletin qabağını kəsirlər. Buradan çıxın, gedin biraz o tərəf. O tərəf də hansı tərəfdə? Xaxın həyətinə göndərilir. Hansısa bir arıqa... Kemaləddinin həyətinə. Vallahi hani arıqa... Beni yandıran bilirsən nə oldu Şakir? Bu Livan'a 1 milyon dollar göndərməkləri. O, vallahi... Deyək, keçər bir dərman bir şey, öz başına yaxar. Vallahi, yəni... O an keçir, bir həftə bundan qabaq mən ya. Bu İlham Əliyev vallahi bizim millətlə, bir Azərbaycan xalqı ilə məsələndir. Çıxıb elə danışır ki, ölkəni bu idarə eləmir. Bu müxalifət yönlü bir adamdır. Ölkəni idarə edənlərə qarşı sərt fikir səsləndirir. Azal haqqında dediyi sözdə. Azalı bugün çıxıb pisləməyi ya da başqa sahibkarlara, şirkətləri, dövlətin tabeliyini olan şirkətləri pisləməyi, həmçinə Azərbaycan xalqına 190 manatı verməyə can çəkir, az qala. Az qala qayıt desin, kişilər hamilə olsun, biz o adamlara oturun belə. Bir dənə o qalıb demək, valla. 10 milyon əhalinin də 200 minlə yaxın adamı deyir, oturum nə idi kişi? 190 manat verəcək. 190 manat verəcək, evdə oturanlar 190 manat verəcək, qalanlar nə edir bəs? Azərbaycan 280 min adam işsizdir. Yəni, necə deyim, gedib 1 milyon dollar Livana yardım göndərlər kişi. Öz Azərbaycan xalqı da burada. Ki, hər şeyi qoy, göndər, Allah canımı sağ olsun. Sən Azərbaycan əskəri, könüllülər Azərbaycan əskərinə sərhəddə təkər göndərir. Ay kişi, 21-ci əsrdə sərhəddə əskər inkişaf etmiş ölkəyə kişi biz. Mən onu bugün canlı yayında bir dənə qısa videoda onu dedim də. Sənin əskərin qarını belinə yapışıb, sən götürüb Livana, həmin Livan Qarabağ döyüşlərində erməniləri Livandan göndərirdilər Qarabağda vuruşmağa. Belədir yani. Və həmin indi, həmin o Livandan 15 min ermənini Livan göndərir Şuşada yerləşdirməyə. Həmin o 1 milyonu İlham Əliyev göndərib o ermənilərə ki, cib xərci eləsinlər, gəlsinlər Şuşada məskunlaşsınlar. Bax belə, sonra da deyirlər ki, bunlar buna niyə debil deyirsən, imbesil deyirsən, niyə idiot deyirsən? Bu budur da. Budur da, ortadan dost hökuməti. Hökumət hökumətin dostudur. İlham Əliyev hökuməti, İlham Əliyev hakimiyyətinin dostudur, ona görə eləyirlər. Yenə deyirəm, səngərdə əskərlərə könlə, bunun içində müxalifət də var idi. Müxalifə nə qədər dostlar, müxalif yönlü düşüncəli insana, dostlar, qardaşlar təkər göndərirdilər. Maşınları özü doldurub, sərhəd bölgəsinə təkər göndərirdilər. Mənim İlham Əliyevim də, Azərbaycanın ali baş komandanında 1 milyon... Dövlət deyirdilər İlham Əliyevə, dövlət. Belədir, bax, vəziyyət budur, yəni bunu, yəni... Təhqir deyən olur, qeyr eti ifadə edən olur, siz İlhamdan nə yapışmısınız deyə, hər şey deyən olur. Bəs kimlə yapışmalıyıq? Bu dövlətin başında duran budur, biz kimlə yapışmalıyıq? Şey kimdir ki, Allah şükür Paşazadə kimin türküsüdür, ki mən gedəm Allah şükür Paşazadədən yapışam? Bir sözlər də var. Bir sözlər də var, ortadan bir şeylə müharibə şəraitində yaşayır. A kişi, müharibə şəraitində yaşayır. Bəli, heç kim demir ki, müharibə şəraitində yaşayan İlham Əliyevin oğlu Heydər Əliyevin milyonluq, milyonluq da, milyardlıq adaları var. Sənin Allah şükür Paşazadənin Çexiyada malikanələri var. Bu müharibə şəraiti gələndə bizə gəlir, onlara gəlir. Onu deyirəm, sənin Rövi Nəqibin deyir ki, dəqiq rəqəm bilməm, bu miqdarda Azərbaycan rayonlarına qaz çəkilmək üçün Azərbaycan hökuməti İlham Əliyevdir ki, əzələ dövlət pur ayırsa, Rövnəq Abdullayev, dövlət nev şirkədi hara baxa. Gör, bilmirsən, sən Akisən Rövnəqin oğlunun 2 milyon saat etdi, bütün dünya car çəkdi. Malta, İspanya, Malta mətbuatından hər kəs yazdı. Yəni, o, sən bununla xəbəri yoxdur. Biz 5 nəfərlik bir dənə WhatsApp qrupu yaradırıq və hər dəqiqə görürük ki, kim hardadır. Bunun Xarici İşlər Naziri Elmar Məmmətyarov harada olduğunu bu bilmir. Səhər-səhərdə çıxıb bambılı-bambılı danışır ki, gecə səhərəçən mən Elmar Məmmətyarovu tapa bilmədim. Yox, heç kim çörək qulağının dibinə yemək. Şakir Ortan Amsterdamda, Hollandiyanın küçələrində miting eləyəndə bu DTX-nın şəxsi arxivinə gedir, dosya şəklində video halında yığıb saxlaya bilirsə, xəbərimiz olur. Sən Azərbaycan əskərinə, sərhəddində təkərlər gedəndə xəbərimiz olmur. Əskər kələm suyu yiyəndə xəbərimiz olmur. Rövnəkin oğlu 2 milyonluq saat eləyəndə xəbər olmur. Amma gündəm dəyişəndə deyirlər ki, dövlət nev şirkədi hara baxır, nə fazili oradan çıxıb qayıdıb deyir ki, millət evdə oturur, bunu dolandırmaq lazımdır. Tahir kəlimisi buradan qayıdıb çıxıb deyir ki,
uşaq pulu vermək lazımdır. Hər bir şey, yəni bu söhbəti danışırıq, danışırıq, yəni ölkənin, yəni heç kimə deməsin ki, ya istər müxalif yönlü düşüncəli insanlar olsun ki, yəni deməsələr, yəni bunda niyə ancaq bu istiqamət tutub, ancaq ilham, nə isə düzəltmək lazımdır. Qardaşım, nə isə düzəltmək üçün İlham Əliyev getməli, bunun başqa yolu yoxdur. Mehribanla birlikdə, sülaləsi birlikdə bu rejim aşmalıdır, rejim. Əliyev hakimiyyət, fərqi yoxdur. Əliyev hakimiyyət deyirlər ki, gəncləşdirirlər, 30 yaşında bir... Kimdə olur? Təhsil nazirliyini gətirir ki, kimi gətirir, gətirsin, kim olur? Bu adam ki, İlham Əliyev gətiribsə, demək İlham Əliyevin dəyirmanına sökən bir adamdır bu. Fərqi yoxdur bu. Nazirdir. 5 nazirliyi birləşdirib veriblər ona, nə eləyə bilir? Neyiniyir? Bambılı kimi İlham Əliyevin qabağında qələminlə, dəftərlə çıxır. Çünki kompüter apara bilməz. Çıxıb deyə də bilmir ki, möhtərəm prezident, alabaş komandan, İndi müasir dövrdə kompüterlə gələ bilərəm, sən laptopla gələ bilərəm, sənin qarşında dura bilərəm. 11-ci əsr deyil ki, qələminlə, dəftərlə divara yumurta şəkili çəkir. Bəli. Nədir ki, bambılı? İndi də yeni birini çıxardıblar. Əmralıyevdir, Gəmralıyevdir, nədir? Təzə kadrları çıxıb. Bu müxalifətdə də olanlar dombalaq aşıb salto vururlar, üstündən də pivə içirlər ki, nə vaxtsa bunların dostu olub bu. Olub bir şey deyim də, tamam, lap yaxşı. Dırnaq arasında uğurlar arzu edəm. Çıxsın, indi də təhsili pulsuz eləsin. Tələbənin hər bir şeyini təmin eləsin. Yataqxanaları... Tələbəni dinləsinlər hələ. Misal, tələbələrin hər bir şey tələbə tələbi. Qiyas İbrahimov, digər Rüstəm İsmail bəyli, hər biri çıxmış ki, tələbə tələbi var. Buna bir çıxsın, bətən tələbə ilə qarşı-qarşısına çıxdı. Bunu tələbin qarşısına çıxarırlar. Bunlardan o belə də deyir, onlar üçün yəni çıxacaq, bir saatlik konferans eləyəcək, tədbir eləyəcək, çıxıb gedəcək. Tələbəni yataqxanaya, rayonlardan gələndən yataqxanada qalmasını təşkil elər, onların necə deyimi, kart ver yemək pulların, içmək pulların, necə deyimi, kitab pulların, serokopya pulların təmin edir. Həmən sənə deyim ki, bilməz axı Şakir, bu bambılıdırlar bunlar hamısı. Orda xanım, misal üçün deyim, demirlər ki, yəni yaxşıdır bu adam, necə deyimi, Azərbaycan təhsilinə, gələcəyinə, tələbələrə günəşli günlər verəcək. Versin görək də, çıxıb İlhamdan bir xəbərsiz addım ata bilərmi? Ata bilməz. Çünki niyə onun təyinatı ilə gəlir? Mehriban Əliyevan təyinatı ilə gəlir. Qoltuğuna, qanadının altında böyüyor. Məsələ budur. Yəni, yenə deyim, heç kimsə rəyə qulağının dibinə yemə, hər kəs bilir nədir. Bəli, bunların hamısı, bu oyunların hamısı yenə bayaq gəldiyimiz kimi süni inqilaba yaxınlaşdırmaq insanları güya bu müxalifət, müxalif fikirli biraz da orta nəsil, gənc nəsildə o. Bunlar uca gənc deyil, 45-50 yaşları var. Hə. Orta nəsli parçalayıb Mehribanın tulaları etmək, İlhamın tulaları etmək, Kamaləddinin tulaları etmək, Ramizin tulaları etmək, tula-tula bölüşdürüb özləri keflərini çəkmək istəyirlər. Hələ gör bunların başına nə oyun açacaqlar. Qoy Mehriban hakimiyyətə gəlsin, ən pis variantda eləyəcəklər, Rövşən Cavadovun gününə salacaqlar, öldürəcəklər. Ən yaxşı variantda da Ehtibar Məmmədov kimi, nə bilim, o biriləri kimi eləyəcəklər. Hələ ki, fırladırlar. Bunlar da elə bilirlər ki, bunların sözü keçir, bunların adamları hakimiyyətdə nazir olur, bunlar müxalifətdilər, bunlarla iqtidar hesablaşır. Ölmüşdü Heydərin oğlu İlham ki, bunlarla hesablaşa. Bəli. O qumarbaz sözünü Allah uzun ömür, can sağlığı, Azərbaycanı elə dəyərli İnsanlar həmişə artıq eləsin, Tofiq Yaqublunun dediyi kimi. Bugün Tofiq Yaqublunu həbsdə saxlayırsan, dediyi kimi. Tofiq Yaqublu, bəli, amin. Tofiq Yaqublu kimi, yəni insanlar deyəm, vətən uğruna canını fəda verən insanlar, torpağın ərazi bütövlüyü uğruna döyüşəndə, İlham Əliyev Ebru Gündəşlə Rusiya kazinolarında, Rusiya kazinolarında İstanbulda kef çəkildi. Paylaşmışdın da o videonu şeylə, Rüstəm İbrahimbekovla Fransız kanyakı içirdi. Sonra da Rüstəm İbrahimbayevı mıcıqladılar ki, prezident olarsan. Gəldi biraz Azərbaycan xalqının qüruru ilə oynadı, sındırdı. Qaçdı, vızıttı, getdi. Əclaflar yığını hamısı. Əclaflar. Kalpasa da var idi. Kanyakın yanına kalpasa da var idi. Ha, kalpasa da var idi. Ha. Olardı. Nə danışaq, tabi. Danışdığımızı dedik. Əsas odur ki, Emin Hüseynovun təşkil etdiyi petisiyada ciddi şəkildə iştirak edək. Azərbaycan xalqı bir nəfər kimi şəhidimiz general-mayor Polad Həşimovun birinci fəxri xiyabanda dəfn olunmasının üstündə durmalıyıq. Səhv edib, qələt edib İlham Əliyev
dəfnində iştirak etməyib, heç bir nazir dəfnində iştirak etməyib, heç bir alçaq deputat iştirak etməyib. Bugün Milli Məclis bunu müzakirəyə çıxartmalıdır bu məsələni, qərar qəbul etməlidir. Generalımız Polad Həşimovun yenidən dəfn olunması birinci fəxri xiyabanda olmalıdır. Və bu müsəlman qanunları ilə baş tutur, bu mümkündür və qanunları bilməyənlər də mollalarla İlham Əliyevin yaltağı mollalarla yox, təmiz, dürüst, Quranı bilən mollalarla məsləhətləşsinlər və onlar deyəcək ki, bu mümkündür. Yəni dini yolla bu mümkündür. İslam dinində son, bu var. Bəli, sonda da onu da deyim ki, bugün Amnesty International da o haqda məlumat yaydı. İlham Əliyevin AXCP partiyasına, oradakı onların fəallarına qarşı olan, onu da vurğulayaq sonda, yaddan çıxdı. Elədiyi təzik, elədiyi terrorlu şiddətlə qınayırıq. Bir daha İlham Əliyevə bu hadisələri çıxartmaq da ortaya Fazil kimlərini, Tahir kimlərini atmağında məqsəd bu həbsləri kölgə altına salmaqdır, bunları öfbası eləməkdir. Nə qədər eləsə, yəni bu insanla Azərbaycan azadlığı uğrunda, demokratik dəyərlər uğrunda mübarizə aparan oğullar, bugün Şakirə bir şey oldu, Orduxana bir şey oldu, Əliyə bir şey oldu, Vəliyə bir şey oldu, ola bilər. Heç kimisindən sığortalanmıyor. Amma yenə də onların arxasında gələnlər, mübarizə aparanlar həmişə olacaq, olub, olacaq da. Və mənim bir məsləhətim var, qəbul edirlər, etsinlər, etmirlər, etməsinlər, özləri bilərlər. Çünki Azərbaycanda elə bir tendensiya var ki, biz oturmuşuq xaricdə, Avropada, burada nə danışırıq. Amma biz gördüyümüz işləri də görəcəyik, yenə də davam etdirəcəyik. Siyasi məhbuslar sözü bir yerə qoysunlar. Aclıq aksiyasına hamısı birdən başlasınlar. Gör onda İlham Əliyev necə lərzəyə gəlir. Hamısı sözü bir yerə qoysunlar, amma bir yerə. Birlikdə başlayın. Elə son tutulan bir 60-70 nəfər var ki, onlardan 50-si, son tutularlardan 50-si sözü bir yerə qoyaraq aclıq aksiyasına ciddi şəkildə başlasalar, gör bu hakimiyyət necə dizin yerə qoyur siyasi məhbus söhbətində. Bax, budur məsləhətimiz. Edərsiniz də sağ olun, etməzsiniz də Allah qapınızı açsın. Bizim dəstəyimiz bu qədərdir. Bəli, sonda da onu deyək ki, yenə də bugün də yeni təzə say çıxdı, 190-a yaxın, 190-dan artıq siyasi məhbusumuz var. Yenə də İlham Əliyev sağa sola vurmaqla deyir, bu siyasi məhbusdan hər bir azadlığa çıxmalıdır. Demokratiyadan danışırsa, azadlıqdan danışırsa, ölkədə hər şey qaydasından danışırsa, həbslərdə Azərbaycanın, demir İlham Əliyev, demokratiyadan danışmırsan, demokratiya uğruna danışanlar həbsdə olmalı deyil sənin ölkəndə, sən idarə etdiyin hakimiyyətdə. Hər birinin Allah qapısını açsın, hər birinə haqqı olan azadlığı arzu edirik. Amin. Amin. Çox sağ olun izlədiyiniz üçün, öpürük, bağrımıza basırıq, təşəkkür edirik. Möhkəm olun, Azərbaycanın azadlığı və xoşbəxt gələcəyi Azərbaycan xalqının əlindədir. Azərbaycan xalqının. Fırıldaqçıların yox. Öpürük, bağrımıza basırıq. Sağ ol Şakir, təşəkkür edirəm. Orta, mən də sənə də çox sağ ol deyirəm. Dostları izləyənlər də çox sağ ol deyirəm. Möhkəm olun, Allahın izniyle hər şey yaxşı olacaq. Var olun. Var olun, sağ olun.